Bugün sonsuzluq haqqında danışmaq istəyirəm. Sonsuzluq, yəni hər iki cütlüyün bir il ərzində regular cinsi ilişkidən sonra hamiləlik baş vermirsə, sonsuzluq diaqnozu qoyulur. Ümumiyyətlə bir cütlüyün bir ay ərzində hamilə qalma şansı 20-25% hallardadır. Əgər ilk 3 ayında hamilə qalma şansı 50%, 6 ayında 75%, 1 il 12 ayında isə 85%-dir. Ona görə də 30 yaşa qədər olan xanımlarda əgər bir il ərzində regular cinsi ilişkidən sonra hamiləlik baş vermirsə, sonsuzluq diaqnozu qoyulur. Və sonsuzluq bildiyimiz qədər birincili və ikincili sonsuzluq olur. Birincili sonsuzluq əgər bir qadın heç vaxt hamilə qalmayıbsa, həyat dönəmində bu birincili sonsuzluq sayılır. Əgər əvvəlki vaxtlarda hamiləlik baş verirsə, təkrar hamilə qala bilmirsə, bu ikincili sonsuzluq sayılır. Və sonsuzluğun müalicəsi necə aparılır? Səbəbdən asılı olaraq sonsuzluq müalicə olunur. Bildiyimiz qədər bir qadının hamilə qalması üçün uşaqlığın, yumurtaqların anatomik quruluşu normal olması, hormonların qanda dəyəri normal dəyərləndirilməli, boruların açıq olması və kişi faktorunun normal olması çox önəmlidir. Ona görə də sonsuzluğun müalicəsində birinci növbədə diaqnostikası düzgün qoyulmalı və diaqnostikası qoyulmuş olduqda biz müalicəmizin 70%-ni həll etmiş oluruq. HCC Clinical Hospital. Sağlamlığınızı bizə etibar edin.